Salam əziz izləyicilər. Sizlərlə bugünkü mövzumuz uşaqlarda ağız qoxusu barədə olacaqdır. Ağız qoxusunun hansı halda normal, hansı halda isə xəstəlik fonunda olduğunu nəzərdən keçirək. Əgər uşaqlarda səhər tezdən yuxudan duranda ağız qoxusu varsa, bu hal normaldır. Çünki axşam uşaq yatır yuxu zamanı, dilin üzərində bakteriyaların miqdarı, mikropların miqdarı artır və bununla da səhər tezlənən uşaq yuxudan duranda ağız qoxusu meydana gəlir. Ancaq bu ağız qoxusu dişləri fırçaladıqdan sonra keçməlidir. Əgər ağız qoxusu dişləri fırçaladıqdan sonra da davam edirsə, onda bu xəstəlik əlaməti ola bilər. Gəlin baxaq, bəs hansı xəstəliklər ağız qoxusuna səbəb ola bilər? İlk öncə ağız boşluğu ilə bağlı xəstəliklər. Yəni, dişlərdə hər hansı bir çürüklərin, karieslərin olması, damaq xəstəlikləri ağız qoxusuna səbəb ola bilər. Ağız qoxusuna səbəb olan faktorlardan biri də uşaqlarda burun ətinin, yəni adenoidin olması, eyni zamanda badamcıqlarda problemin olması, yəni irinli və ya kataral anginalarda ağız qoxusu meydana gələ bilər. Bunlardan başqa, mədə-bağırsaqla bağlı problemlər də ağız qoxusuna yol aça bilir. Ən vacib məqamlardan biri də uşaqlarda reflünun və qastritin olmasıdır ki, bunlar ağız qoxusuna səbəb olan amillərdəndir. Bunlardan başqa, şəkərli diabetdə, eyni zamanda vitamin çatışmazlığında da ağız qoxusu meydana gələ bilir. Əgər uşağınızda ağız qoxusunun uzun müddətli davam etməsini hiss etmişsinizsə, yəni səhərlər deyil, eyni zamanda gün ərzində bu müşahidə olunursa, o halda pediatrınıza müraciət edilib, mütləq bunun səbəbini öyrənməlisiniz.